Milli Məclisin yeni tərkibi barədə nə deyə bilərsiniz? Yeni tərkibdə Milli Məclis əvvəlki tərkiblə nə ilə fərqlənir? Ciddi bir fərq yoxdur. Düzdür, köhnələrdən cəhmişi 80-ə yaxını qalıb, 40-dan 1-2 adam çox guya birinci dəfədir parlamentə gəliblər. Amma tərkibin dəyişməsi haqqında o zaman danışmaq olardı ki, bu həqiqi bir seçki olsun, xalq tərəfindən, seçicilər tərəfindən səs alıb gəlib parlamentə gələrlərsinlər. İndiki parlamentdə yerləşənlərin hamısı yenə də hakimiyyət tərəfindən, rejim tərəfindən təyin edilmiş adamlardı. Və deputatlar seçilməyiblərsə xalq tərəfindən, bir rejim tərəfindən, bir hakimiyyət tərəfindən təyin ediliblərsə, orada hər hansı bir fərqlə danışmağa ehtiyac qalmır. Yeni tərkibli Milli Məclisin rəhbər heyəti bütövlükdə dəyişib. Bu parlament idarəetməsinə hansı yeniliklər gətirə bilər? Təəssüf ki, eyni cavabı vermək məcburiyyətindəyəm. Heç bir yenilik olmayacaq. Çünki yeni rəhbərlikdə hamısı hakimiyyətin tapşırıqlarını icra etməyə icra etməklə məşğul olacaqlar. Onların hər hansı bir müstəqil mövqeləri bəlkə də özləri üçün var, ancaq onlar bu tutduqları vəzifələrdə həm müstəqil mövqeni ifadə edə bilməyəcəklər. Onlara prezident aparatından gələn tapşırıqları, hakimiyyətdən, rejimdən gələn tapşırıqları icra edəcəklər. Ona görə də heç bir ciddi yenilikdən söhbət gedə bilməz. Ölkədə parlament islahatlarını necə görürsünüz? Ölkə rəhbərliyi növbədənkənar seçkilərin parlament islahatlarını dərinləşdirmək məqsədilə keçirildiyini bəyan edib. Siz necə düşünürsünüz? Məncə, nəyinki hər hansı bir islahatdan söhbət gedə bilməz əslində qalsa, 9 fevral ə, seçkiləri hakimiyyətin islahat nağıllarına çox ciddi bir zərbə vurdu, tamamilə ifşa etdi bu. Heç bir islahatın olmadığını açıq şəkildə ortaya qoymuş oldu. Mənim isə fikrim odur ki, əgər ciddi bir islahat etmək fikrində olan varsa, bunun üçün mütləq bir konstitusiya komitəsi yaradılmalıdır. Həmin komitəyə ölkənin görkəmli mütəxəssisləri, hüquqşünasları cəlb edilməlidir. Siyasi partiyaların, əsas siyasi qüvvələrin təmsilçiləri də olmalıdır da. Və həmin komitə e, konstitusiyanı ya yenidən hazırlamalı, ya da ciddi şəkildə yeniləşdirməlidir. Və orada ölkənin prezident təsdiqasından parlamento təsdiqasına keçməsi məsələsi öz həllini tapmalıdır. Proporsional seçkiyin bərpası məsələsi həll olunmalıdır. Normal seçki keçirmək üçün gərəkən dəyişikliklər həyata keçirilməlidir. Yalnız ondan sonra növbədən kənar parlament seçkisini keçirib ciddi bir islahatlara başlamaq mümkün olacaq. Başqa cür mümkün deyil. Bir çox deputatlıq adayızətlər alternativ və ya kölgə parlamentinin yaradılacağını bəyan edib. Bu mümkündürmü? Bu seçkilər din ən önəmli nəticələrindən biri ondan ibarət oldu ki, yalnız siyasi partiyalar deyil, müstəqillər də hakimiyyəti necə total şaxtakarlıqla parlament formalaştırdığının şahidi oldular. Özlərinin nümunəsində bunu dərk etdilər, gördülər. Və mən sonra görə də bu seçkilərdən sonra təkcə siyasi partiya namizədləri deyil, müstəqil namizədlərinin bir çoxu bir araya gələrək bir addımlar atmaq fikrini bəyan etdilər. Bilirsiniz ki, Müsavat başçasında çox böyük bir toplanıntı keçirildi, bəzi başqa toplanıntılar oldu və o proses davam edir. Müsavatda keçirilən tədbirdə işçi qrup yaradıldı. Bu işçi qrup toplanıntıların davam etdirir və orada alternativ parlament, kölgə parlamenti, xalq məclisi, adı önəmli deyil, ancaq hansısa bir şəkildə seçkilərə iştirak etmiş aparıcı siyasi qüvvələrin və tanınmış ictimai xadimlərin bir-kə bir, bir addımlarını müəyyənləştirməyə çalışırlar. Mənim hesab edirəm ki, bu çox önəmli bir prosesdir. Biz də müsavat parçasının üzvləri olaraq bu prosesə ənimizdən gələn dəstəyi verməkdə davam edəcəyik.